Bugün Abşeron rayonunda da əsl Novruz ab-havası yaşanıb. 4000-ə yaxın insan milli geyimdə ilk dəfə olaraq bir araya gəlib. Rəngarəng görüntülər və Novruz bayramına həsr olunmuş stendlər, bayrama özəl səhnəciklər sakinlər tərəfindən də maraqla qarşılanıb. Novruz atributları ilə bəzədilən parkda əsl bayram əhval ruhiyyəsi yaşanırdı. Abşeron rayonunun 4000-ə yaxın sakininin milli geyimdə olması isə bayrama xüsusi rəng qatırdı. Tədbir Dədə Qorqudun müdrik kəlamları, alqış və xeyir duası ilə başladı. Bahar qızı Kösa və Keçəlin iştirakı ilə isə Novruz tonqalı qalandı. Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Xırdalan şəhəri Heydər Əliyev parkında keçirilən bayram şənliyində rayonun icra başçısı İradə Gülməmmədova və rəsmi şəxslər nümayiş olunan stendlərə də baxdılar. İşğaldan azad edilən Cocuq Mərcanlının, eləcə də Şuşanın stendi tədbirdə maraqlı qarşılandı. O gün olsun ki, bu bayram, bu gözəl bayramımız Qarabağda keçirilsin, şən əhval ruhiyə ilə. Hamısı milli geyimdədir. Görürsünüz mü, bu gözəlliyi verir. Biz də bütün Abşeronlar adından xalqımızın hər birini təbrik edirik. Aşıqların ifasında qədim folklor nümunələri maraqla dinlənildi. Gənc kəndirbazlar və pəhləbanlar qüvvələrini sınadılar. Zümrüd Tahir qızı, Ramin İsmailov, Aygün Rəddinova, ATV Xəbər.